Laçına doğru irəliyərkən yol boyu Erməni qandalizminin izləri müşahidə edilir. Elə bu zaman dağlarda diqqətimizi donmuş şلالə çəkir. Avtomobili saxlayıb ətrafı müşahidə edirik. Dayandığımız yer isə Erməni işğalı zamanı dağıdılan Malıbəy kəndidir. Kəndin girişində 1-ci Qarabağ müharibəsində şəhid olan Şəfi Səmədovla Abdullayev və 2-ci Qarabağ müharibəsinin şəhidi Yaqub Eldənizovlu Yaqubsadənin xatirə lövhəsi qarşımıza çıxır. Bir zamanlar firavan həyatın olduğu kənddən indi geriyə yalnız dağıdılmış evlər, firan qoyulmuş yurt yerləri və silsilə dağların qoyundakı valehidici təbiət qalıb. Kəndin son görüntülərini obyektivə alırıq. Malıbəy Laçının 125 yaşlı məntəqəsindən biridir və tarixi Zəngəzur məhəlləsinin ərazisində, hazırki Ermənistanın Sisyan rayonu ilə sərhəddə yerləşir. Dağların qoyununa aldığı kəndin səfalı təbiəti göz oxuşur. Erməni işğalına qədər kəttə 100 ailə yaşayıb. Lakin yurd yuvasından didərgin düşən sakinlərin doğma yurdunda indi erməni vandalizminin izləri qalıb. Kəndin ətrafındakı dağın yuxarı hissələrində yerləşən Navlu və Qoşa bulaq suları şلالə yaradır və həmin şلالənin suyu Malıbeyn içərisindən keçən çaya birləşir. Şلالənin spesifik xüsusiyyəti isə qış aylarında donmasıdır. Bu isə əsasən yanvar-fevral aylarına təsadüf edir.